Salam, hər vaxtınız xeyir olsun kanalımın daimi izləyiciləri və təsadüfi qonaqları. Gününüz xeyirlə başlasın, xeyirlə bitsin inşallah. Yeni vlog çəkmişəm və bunu sizinlə paylaşıram. Hara getdik, nə aldıq, nə bişirdim, onları kısa videolar şeklinde çekmişim ve sizinle paylaşıram. Gelin birlikte izleyelim. Hamınıza hoş izlemeler olsun. Gördüğünüz gibi şehrimiz çok güzelleşir, günü günden büyüyür, büyük binalar dikilir, yaşıllıklar salınır. Bu da insanları sevindirir hakikaten. Budur, biz Nurxanlıda yolun kenarında olan, çiçek satışı ile meşgul olan bir mağazadan çekmişim, etmişim. Özlerinden icazə aldım, çekilişi aparmak için razı oldular, sağ olsunlar. Çok güzel krizantemalar, çok güzel giranlar, hayat için yaşıllık yaradan başka dekoratif bitkiler vardı satışta. Benim gözüm orada, içecekte çoktan almak istediğim Ərəb satı deyilen bir gülü gördü. Bakın geranlar necə güzeldi, rəngarəng. Mən o geranlardan da aldım. Bu da gördüğünüz gibi Ərəb satıdır. Almışam, torp aldım, torpaq aldım. Münasib qiymət idi, onu qeyd edeyim. Güzel dipçekler vardı. Bizi biraz tələsdiyimizden dolayı çok çekim edə bilmədim ve aldık. Yolcu yolunda gerek. Bu da artık aldığım Ərəb satı çiçeğim evimdədir. Yerini alıp güzeldi. Bu da yeni geranların ağ ve kırmızı. Daha doğrusu tüm çiçek rayı. Bu da aldığım tur. İnşallah bunun yeni gül ekimi videosu çekende onu da atıp size de göstereceğim. Ve o bitkileri necə boy atdığını torpağın
necə olduğunu da sizinlə paylaşacağım. Bu da getdiyimiz yerdən. Allah hər kəsin evinə, ocağına ruzi bərəkət versin. Hər kəs qonaq qəbul eləyə bilsin, qonaq gedə bilsin. Qonaq qəbul eləmək də gözəldir. Qonaq getmək də gözəldir. Burada ocağın başında məşhur kebab çəkən və onun yardımcısı şəxsən mən. Adını sevdiğim için çok hazırlı eləmişim. Samavarımız burada kömürlə qaynayır. Samavarsız olmazdı təbii ki. Samavarı özümüz ilə aparmışıq. Eviyyəsinin samavarı yox idi. Bu da bizim balaca qonağımız. Onun da payı var. Hətta onu deyim ki, tək onun yox. Haradasa 4-5 pişik balası gəldi. Onların hamısına biz öz payımızdan ayırdıq. Biri yeyər, biri baxar. Onların da qisməti var idi. Onlar da gəldilər. Öz paylarını aldılar. Onu göndərən Allah sağladı. Təbii ki, ruzisini də bizim əlimizdən göndərir. Dönər başı, qaydan baş. Marketə girdik. Marketdə çəkiliş aparmağa icazə olmadığından və evə lazım olan ərzaqları aldıq. Gördüyünüz kimi şəkər tozu aldıq, çay. Bizim ailədə çay çox içilir. Hədsiz dərəcədə. Ona görə çay, yəni qurtarmamış alırıq yenisini. Çaydır, qənddir, şəkər tozudur. Azərbaycanda çox sevilən ərzaqlardır. Onlar da gördüyünüz kimi feyri, həmişə feyri işlədir. Mən feyrini işlədərkən içinə əvvəlcədən çay sodası əlavə edirəm. Bunda daha yaxşı olur. Gündəli işlənən hər kəsin evinə aldığı ərzaqlardır. Bu da bizim şeyimizin yeməyi. Bunu biraz bitkiz alıblar. Mən görməmişim.
yorğunluq çox çətindir. İnanıram ki, hər kəs bizim kimi belə gözəl nemətlərdən alır, istifadə eləyir. Heç sevmədiyim orada Coca-Cola var. Arıya çox gözəldir. Yəni, bu da mən aldığımız oradan, Novxanıdan almışdıq. Oradan gül aldığımız yerdə ora Novxanı, oradan da İncil də almışdıq. Gələn başı daha doğrusu gedəndə almışdıq və bişirdim. Hər bir kilo çəkilmiş, qabığı soyulmuş incilə 800 qram şəkər tozu əlavə elədim. Bir stəkan su əlavə elədim hər kiloya. Mət hazırladım və təmizləmiş olduğum incilləri mət hazır olduqdan sonra töktüm mətə, şirəyə töktüm. Qoydum bişsin. İncil mürəbbəsinin içi biraz gec bişdiyindən dolayı bir dəfə bişirdim. Qaynara düşəndən sonra, bax belə qaynara düşdü. Qaynara düşəndən sonra haradasa bir 4 saata qədər soymaya qoydum. Soyandan sonra ikinci dəfə yenidən ocağa qoydum və bişirdim. Tumsuz inciliydi. Çox qəşəng də mürəbbəsi çıxdı. Mürəbbəni də belə salvetkanın üzərinə damcısını əlavə eləyərək yayılmadığından tək o cür yox, bir neçə cür yoxluyuram. Bu da mənim incilim hazır oldu. Məni bura qədər izləyən hər kəsə təşəkkür eləyirəm. Allah sizlərin də evinə, ocağına ruzi bərəkət versin. Sağ olun, Allaha əmanət olun. Hələlik.